Sosial şəbəkələrdə Sumqayıtda yeni il şənliklərinə hazırlıq getməsi ilə bağlı foto yayılıb. Fotodan görünür ki, şəhərin simvolu olan Sülh Göyərçini abidəsinin qarşısında ənənəvi yeni il yolkası quraşdırılıb. Şəhərdə yeni il hazırlıqlarının getməsi sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Yayılan yeni fotolarda isə ötən gecədən etibarən həmin yolkanın söküldüyü bildirilir. Yeniyavaz.com Qafqaz İnfoya istinadla xəbər verir ki, məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyətindən hələ şəhərdə yeni ilə bağlı hazırlıq işlərinin başlanılmadığı bildirilib. Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən şəhərdə hər hansı yolka quraşdırılmayıb. Hələ ki, şəhərin bəzədilməsi ilə bağlı da hər hansı qərar qəbul olunmayıb. Ümumi hazırlıq işləri həyata keçirilir, lakin yekun qərar gələn həftə veriləcək. Şəhərin mərkəzində yolkanın quraşdırılması və söküntüsünə gəlincə icra hakimiyyətindən bundan xəbərsiz olmaqları bildirilib. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyəti ötən illərdə həyata keçirilən tədbirlərin yenidən icrası üçün Nazirlər Kabineti yanında operativ qərargahın qərarını gözlədiyini açıqlayıb.